2 yaşlı uşaq batareyaya udub. Ağcabədi rayonunda baş verən hadisə uşaq evdə oynayarkən baş verib. Həkimlər körpənin həyatını son anda xilas edib. Valideynləri uşaqda qəfildən ürək bulanma əlamətlərinin olduğunu görüb və dərhal xəstəxanaya çatdırıb. Uşağın mədəsində batareya qaldığı məlum olub. Rentgen müayinəsindən sonra uşaq əməliyyat xanaya götürülüb. Çıxarılan batareyanın diametri 2 sm-dir. Batareya qida borusuna düşən zaman orada ciddi yanıq əmələ gətirib. Həkimin sözlərinə görə, yanan qida borusu üçün ən böyük təhlükə daralma ehtimalıdır. Həmçinin həkim valideynlərə tövsiyə edir ki, uşaqlara üzərində batareya və digər təhlükəli cisimlər olmayan oyuncaqlar versinlər.